2023-ün Land Rover Discovery Sport S. Maşın həm Azərbaycan, həm İran bazarı üçün əlverişlidir. İki motordur maşın. Maşın gördüyünüz kimi ön hissəsində heç bir dəymiş təsadüfi zədəsi yoxdur. Maşın 33.500 dirhəmdən müzayədəyə daxil olur aksiyona. İki motorda 26.400 maşın yol gedir. Maşının sağ hissəsi də heç bir təsadüfi yoxdur. Maşının bagaj hissəsindədir zədəsi. Bagaj hissəsində zədəsi, bir də alt hissəsində qazanları gördüyünüz kimi. Biz buna hamısını burada ideal bir formada düzəldib sizə göndərə bilərik. Öz servisimizdə. Maşının sol hissəsində də heç bir zədəsi yoxdur. Maşında qapıda açarsız daxil olma, kör nöqtənin sensoru. Belə bir gözəl salonu. Oturacaqların elektron idarə olunması, monitor, sunroofu mövcuddur. Kimə maraqlı olarsa bizlə əlaqə saxlasın. Meridian səs sistemi. Hə, maşın həqiqətən çox gözəl bir vəziyyətdədir. Kim istəsə bizlə əlaqə saxlasın. Maşını öz servisimizdə ideal bir formada düzəldib sizin üçün göndərir. Bu da maşının vini.